deyin göre ne havalı? Gözü kızıp. Kızıp? Bel. Nece yani kızıp? O mesel var, diyerler ki ensiyem kız kısa. Oğlan kısa, kız kısa. Oğlan kızsa tez söner. Vay o günden kız kısa. Ne kız? Bilseydim daha sizin yanınızı neş gelirdim. Özüm el aşının sonunu vererdim de. Kişini yoldan çıkardım. O da küflerini atıp, düşüp onun dalınca. Geldim belki bu işe bir encam çekesiz. Yaxşı, bu kürəkəniz kimdən oturtdurur? Bir dostuz adı var. Aa, bütün şəhər onun dostudur, hansını deyim? Ən yaxınını. Deyə bilmərəm. Niyə? Biz evi yıxam deyirik. Yaxşı, siz deməciz biz bilmədik. Bizə kömək eləmək istəmirsiniz? Aa, əcəb işə düşdüm. Mən sizdən kömək istəyirəm, siz də məndən. Buyuruz, sağ olun. Sağ olun, amma fikirləşdiyiniz yaxşıdır. Başdır, gedib fikirləşərəm.